Əməkdar artist Mətanət İskəndərli və oğlu Kərim koronavirusa yoluxaraq xəstəxanaya yerləşdiriliblər. Bu barədə açıqlama verən sənətçinin gəlini Canan bildirib. Onun sözlərinə görə, qaynanasının vəziyyəti ağırdır. Həyat yoldaşı Kərimin isə səhəti yaxşılığa doğru gedir. Kərimlə əlaqə saxlayırdım. 5 gün əvvəl yazdı ki, özümü pis hiss edirəm. Əvvəl Kərim yoluxub, daha sonra temperaturu yüksəlməyə başlayıb. Həkimlər müdaxilə etsə də, onun temperaturu 38,5-dan aşağı salmaq mümkün olmayıb. Mətanət xanımla eyni evdə qaldıqlarından o da yoluxub. Onun əvvəl temperaturu olmayıb. Daha sonra qəfildən səhəti ağırlaşıb. Hazırda ikisi də xəstəxanadadır. Sadəcə Mətanət xanımın səhəti ağır olduğundan onu reanimasiyaya yerləşdiriblər. Kərimin vəziyyəti isə yaxşılaşmağa başlayıb. Bu gün artıq 6-cı gündür ki, onlar virusa yoluxublar. Bir müddət əvvəl xəstəxanaya yerləşdirilən xalq artisti Arif Quliyevin səhəti dəyişməz olaraq qalır. Bu haqda açıqlama verən aktyorun oğlu Rövşən Quliyev atasının müalicəsinin reanimasiyada davam etdirildiyini və vəziyyətinin ağır olduğunu bildirib. Səhətində heç bir irəliləyiş yoxdur. Süni nəfəs aparatına bağlıdır. Müalicəsi davam etdirilir. Hələ də özündə deyil. Artıq bugün 10-cu gündür ki, xəstəxanadadır. Yerləşdirilən gündən də aparata qoşulu formada yaşayır. Hələ də vəziyyəti ağırdır deyə oğlu Rövşən Quliyev bildirib. Xalq artisti Könül Xasiyeva koronavirusa yoluxub. Bu barədə açıqlama verən xanəndə test nəticəsinin pozitiv çıxdığını bildirib. İfası müalicəsini evdə aldığını söyləyib. Çətin günlərim geridə qaldı. İndi yaxşıyam, sağalıram. Xəstəxanaya getmədim. Evdə müalicə aldım. Allah bütün xəstələrə şəfa versin deyə Könül Xasiyeva bildirib. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Mayın 5-dən 6-sı axşama dək Azərbaycan rayonlarında hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv, əsasən şimal və qərb rayonlarında güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Çaylarda sululuğun artacağı gözlənilir. Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın keçəcəyi ehtimalı var.